Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli televizyon görüşler. İstiklal gündelik haberler programımızı görüşenlerine kızgın karşılayalımız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarık Türkistan ve dünya gün tertibinde bulup atkan en muhim haberlerini huzuruna sunuşturuşumuz. Kınamızı dikkatler ekranımızı bulsun. Xitay lagerdeki tutkullarını Xitay ülkelerine tarqıtışqa başladı. 21 sentyabr Dajiyuan to'g'ri bergan xabarda bildirilishicha, Xitoy Sharq Turkistonda lagerning borligini inkor qilish bilan bir vaqtda lagerlardagi tutqunlarni Xitoy o'lkalariga tarqitishga boshlagan. Ismini oshkorlashni xohlamaydigan bir shahid muxbirning ziyoratini qabul qilib, o'zining ilgari lagerga tutqun qilinib qo'yib berilganligini, lagerda urib, xarlab, tan jazosi berish ahvollarining har kuni bo'lib turadiganligini. Gundupaylar her vakit birer iki adamını sırtkı elip çıkıp urup horlaydıgallıkını, horlıkı çidimay vakırgan avazlarını anlıgan her kandak kişi azaplındıgallıkını, gundupaylarının tutkullarını urup öz gönlünü huzurlandırıştın başka, hiç kandak mehsinin yok işkerlikini aşkarlıgan. Xitay komünistleri Şarkı Türkistan'da lagırlarına kamıgan 2 milyon tutkunni Xitay'nın her kaysi ölkelerine tarıktışkı başlıgallıkını, tutkullarının tarıkaklaştırış ehvalini kattık mehbi tutuvatkallıkını. Tutkullarını tarqaqlaştırışqa qatnaşqan saqçılarını məxfiyyətlikni saqlaş əhdinaməsiga qol quyuşqa məcbur qılğanlığını aşkarlığan. 9-cı ayın 5-ci günü Minghui toruğa Xitayning içki qismində xizmət qıldığan bir saqçı uçur verib, Xeylongjiang ölkəsi Çiçihar şəhərigə bevasitə qarışlıq Taylay nahisidəki bir türmədə Şinjangdan yötkəb kelinən 5000-dək tutqunun barlığını bu tutqunların salahiyyətinin eniq eməsligini Taylay türmesiga qamalgan burunqi mahbuslarni Xeylongjiang ölkəsi ichidagi boshqa türmalarga yotkiganligini aşkarlagan. Mazkur xabarni ko'rgan turdoshlar o'zining ansirashlarini o'tirg'i qo'yib, Xitoy kommunistlari Falun Gong a'zolarini tarqoqlashtirish orqali ularning ichki a'zolarini elib setib ziyonkashlik qilgan edi. Xitoy kommunistlarining lagerdagi musulmonlarni Xitoy ölkələriga tarqoqlashtirishda biri ularga ziyonkashlik qilish Lager degan narsaning yo'q ekanligini bildirishdan iborat razil maqsadiga yetmakchi bo'lgan deyishmoqda. Yana biri xalqaroliq organlar lagerlarni tekshirish uchun Sharq Turkistonga kirib qalsa, Xitoy o'z jinoyatini yoshirmoqchi deyishmoqda. Nazira Muhammad Solihning oqibati jiddiy tekshirilmoqda. Uyghur xanım qızlar içində İslami sahədə qılğan xidmətləri bilan alahidi gözgə çılıqqan ötkür qələm sahibi və natiq Nazirə Muhammad Salihnin Xitay təcavüzçiləri tərəfindən 2017-ci ilin 12-ci ayının 25-ci günü dadısı Muhammad Salih Hacim bilan birlikdə cəmiyyətindən cəmi 16 kişi tutqun qılındı və uzun ötməy Xitay rejimi Uyghur xalqının dünyaya danlıq məşhur alimi hörmətli ustaz Muhammad Salihni şəhid qılıb cəsdini bərdi. Amma onun cemaatidagi qalgan a'zolar haqida ta hozirgacha hech qanday uchur bo'lmasligi uning chet eldagi yaqin do'stlarini harakatga keltirdi. Ular marhum ustoz Muhammad Solih Damulloh hojimning jamoatidagi Nazira Muhammad Solih boshliq barliq urug' tuqqanlarining izdirikini qilish uchun barliq qonuniy yo'llar bilan harakat elib boradiganligini bildirishdi. Nazira Muhammad Solih 1973 yili vatanimiz Sharq Turkistonning Urumchi shahrida dunyoga kelgan. Nazira Muhammad Solihning onasi Hajiya xonim otishdagi ma'rifatparvar iqtisodli zot ittifoq Imin Hoji oilasida dunyoga kelgan. Hajiya xonim olim farzandlarini tarbiyalash bilan birga Muhammad Solih hojimning qalam ishlariga ham yordamchi bo'lgan. Nazira Muhammad Solih tunji diniy darsini dadasidan olgan. 10 yoshga kirgan chog'ida 2000 hadisni yodqa olib bo'lgan. Nazira xonimning aytib berishicha dadasi Muhammad Solih hojim Özünü məktəbə apırıb əkiliş cərəyanında mı 1 minut vaxtını israf qılmay dini təlim tərbiyə qılıb manğan. Nazira Muhammad Solih atalmış Şinjang Universiteti ədəbiyyat fakültəsini əla nəticə ilə bitkizgəndən kən atalmış Şinjang İctimai Fənlər Akademiyasının din tədqiqat institutuna təqsim qılınğan. Ondan 1997-ci ilə Ərəb Birləşmə Xəlifəliyinin Dövlətlik Universitetində Ərəb dili və ədəbiyyatında oxuğan. 2002-ci ilin magistrlikni tugutib vatanga qaytgandan keyin oilada to'xtamay ilmiy maqolalarni yozib, atalmış Jungo musulmonlari qatorliq jurnallarda e'lon qilgan. 2006-ci ilda din tadqiqotchisi bo'lib Saudi Arabistondagi Ummul Qura universitetiga borgan. 2008-ci ilda onasi Hajiya xonimning o'lim xabarini elib qaytib kelgan. Shundan keyin dadasiga yordamchi bo'lish bilan birga millatning xizmati uchun o'zini beg'ishlagan. Bu jarayonda 4 farzandga ona bo'lgan. 2003-ci ilda özünün müstəqil kitabı bolğan Şərq yıldızlarını izləb namlıq kitabı və hər qaysı mətbuatlarda elan qılınğan ölüm hikmətlərindən axirat həqiqətlərigəcə
ayaldan başlanan kısmet, perzent terbiyesi ve mevcut tıkımız katarlık makalleri küçülük təsir kozuğan. Düşmen intayin vəhşi, yolları intayin tar ve imkaniyeti intayin az bir şarait astıda halkıya ideologiya ve meneviyet cihette bir minut mu toxtap kalmayı hizmet kılgan Nazira Muhammed Salih, bunun bilen bir vaqtta perzent terbiyesi de intayin çıngtırgan ve milletini kutkuzuş üçün evlatlarını çokum yaxşı terbiyeleş kerek degen şuarı da çıngtırgan. 2017 yılı Xitay tecavüzcilerinin yavuzluğu küçüğü vatkan mezgirlerde onun dostları onunla çet elgi çıkıp gidiş teklifi bergende o dadıllık bilen vatanını hemimiz taşlap çıkıp geçsek nadallıkını kim tügütüdü ve milletinin hizmetini kim kılıdı vatanının otu döküyüp suyu da yıkış gerek deyip cevap bergen. Xitay lagırlardaki tutkullarını türümüge yötkeşke başıldı. 20 sentyabr ijtimoiy uchur vositalarida tarqalgan ovozli uchurlarda g'uljida yig'ib olish lagerga qamalganlarning turkum-turkumlab sotlanayotganligi va ularning oila tabiatlarining bu haqsizlikka bardoshlik berolmay sot maydonlarida ho'kirab yig'layotganligi va lagerlardagi tutqunlarni turmaga yotkashga boshlaganligi haqida uchur tarqalgan edi. Bu yoqning ahvollari bas nachargan. Türkümler ulaşır kılan sotluğun turptu. Kanda akılımız. Kıyır, mamay, buvayla. Muş sot kalmış nevrilerini yitlep verip buyur. Hırşığı zara deyicime. Vehşi deyicime o yakın ahvallarına. Məlumatlardan qarağanda xalqara cəmiyyətinin Şərq Türkistandakı lagerlarga diqqətini ağdırıb, Xitayının yalğancı aldamçılığı aşkarı buluşqa başlayan bir peytdə, Xitayının lagerdeki tutqullarını xalıqancı yil kesip türmelerge yötkəşke başlayanlıqı diqqət tartmaqda. Tarqalğan avazlıq uçurda Xitay tecavüzçiləri yakınqı məzgirlərdə lagerga tutqun qılınğan tutqullarını ciddi şəkildə 500-dən top-top qılıp sotqı elib çıxıb, xalıqancı hüküm çıxırışqa başlayanlıqı. Бовай момайлар нәвірлер білен сот алдыды хөңіріп иғылашқы башлығалықыны, Қытай тәжауызчілері лагерлардегі тұтқыларға жидді хүкім чықырып, түрмілерге өткешке башлығалықыны ашқарлыған. Әркін Асия мұқпірлері түнігін ғылжедікі әділия тармақларға бұ үшкіріні еніқлаш үшін телефон қылған. Әділия қадымлары бұ үшкір хақыды мәлімат беріштін өзіні қачырған вән оны өз ара дөулет мәқпиетлікі де пікірлашқан болсымы, ғылжеда лагердекілерінің түркімләп кесіліп атқанлық хәбіріні инкар қылмеді. Türkiye'nin aldınki Katar'daki ictimai teşkilatları Şarkı Türkistan üçün məsləhət yığını açdı. İnsan haqları və adalet hərəkəti lagırlar məsələsini bahalaş və məsləhət yığını uyuşturdu. 22 sentyabrı Türkiye'də İnsan haqları və adalet hərəkəti İHAK cəmiyyətinin təşkilləşi bilən, cəmiyyətinin mərkizdə Xitayının Şarkı Türkistan'da təsis qılğan lagırlar məsələsini bahalaş və məsləhət beriş yığını uyuşturuldu. Yığınğa insani yardım vəqbi İHAHA, Xalqara Hüquqçular Cəmiyyəti, Türkiyə Xalisani Təşəkküllər Vəqbi TGTV, İnsan və Mədiniyyət Hərəkəti, Hüquqçular Cəmiyyəti, Mədiniyyət İlim Kültür Həmkarlıq Cəmiyyəti, Xalqara Musafir Xalqlar Cəmiyyəti, Ərkinlik Cəmiyyəti, Şərq Türkistan Təşkilatlar Birliki, Xalqara Müslüman Alimlar Cəmiyyəti, Əhli Sünnət Alimlar Birliki, Məzlumlar Cəmiyyəti qatarlıq cəmiyyət və təşkilatlarının rəhbərləri qatnaşdı. Yığınğa yana Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyətinin rəisi Qoşumçı Şərq Türkistan Təşkilatlar Birliki rəisi Hidayətullah Oğuzxan qatnaşdı. Yığında Xitayın Şərq Türkistanda neçə ildən beri elib beriyatqan zulümlərğa texamı iğır bolğan tərbiyələş mərkəzi namıda lagerlərni qoşub elib berişqə başlanğanlığı, lagerğa tutqun qılınğan müsəlmanlarğa vaqt belgilənməğanlığı, Şərq Türkistanın hazırkı vəziyyət əhvali həm də Xitayın Şərq Türkistanda 2 milyondan artıq müsəlmanı lagerlərğa tutqun qılıb Hər xil vasitələr bilən İslamdan yenişqə məcbur qılıbatqanlıqı qatarlıq əhvallar təfsili otturğa qoyuldu. Axırda Türkiyədəki təşkilatlarının qollışı və qoşuluşu bilən pat arada Xitayının Şərq Türkistan xalqını irqi qırğın qılış cinayətiga qarşı basqıçlıq fəaliyyətlərini elib veriş haqqında birdəklik hasil qılındı. İslam dünyası İctimai Təşkilatlar Birliki yığını Qırmaniyada başlandı. 22 sentyabr İslam dünyası İctimai Təşkilatlar Birliki yığını Qırmaniyanın Dosel Durup şəhərində başlandı. Yığın çüşdən burun saat 9:30-da başlanğan olub, yığınğa Uyğur müsəlmanlarına vəkalətən Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyəti baş katibi Abdul Əhəd Abdurrahman qatnaşdı.
Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyəti məzkur təşkilatının əzası bulub, hər yıllıq yığında xalqaradakı müsəlmanlar duş kilibatqan ictimai, iqtisadi və siyasi məsələlər xalqaradakı təşkilatlarının öz ara maslaşıb hərəkət qılış əhvalları müzakirə qılındı. Yığın bir qanç gün davam qıldığan bulub, yığının başqa təfsilatını düşənbə gündəki xəbərimizdə təfsili huzurunlarına sunumuz. Beijingda Xitoy kommunistlariga qarshi namoyish elib berildi. 20 sentyabr Tajiyuan to'ri bergan xabarda bildirilishicha, harbiy safdan chekingan askarlar kommunist partiyasining safdan chekingan askar ishlari bo'limi oldida namoyish qilgan. Namoyishga necha minglagan askar qatnashdi. Namoyishchilar ittifoqlik kuch degan naqshini bir ovozda aytdi hamda bizga hayotlik huquqi berilsin degan shiorlarni to'ladi. Xitoy doiralari zo'r ko'lamda saqchi va bexatarlik xodimlarini ishga solib, namoyishchilarni qo'rishib İş beceriş bölümüne besip girişinin aldığını aldı. Aslında septin çekingen askerler 19. sentyabr Xitay Komünist Partiyasının Beijing'deki septin çekingen askerlerinin işlerini bertaraf kılış bölümüne özlerinin demelişki çıkkandan kiyinki kütünüş hıracatını hal kılış hakkı da arız kılganlığı. Bırak Xitay komünistleri ular kılgan arızgı hiç kandak cevap vermegenlikini körgen askerler dergazep bulup derhal birbirine uçur yollap namayışını başlayıp etken. Egilnice septin çekingen asker Liao'nun Anhui Qatarlı Xitay ülkelerdimi okşaş vaqtta Xitay komünistlerine karşı namayış kılgan. Hem de keçide öylerge kayıtmay namayışını devamlaştırgan. Mike Pompeo Xitay'nın uyğurlarına yürgüzü vatkanı dehşetlik xorlaş dedi. Amerika Taşqı İşlər Ministri Mike Pompeo 21-ci sentyabr, yəni cümə günü çüşdünkən Amerika paytaxtı Washingtonda ötküzilgən 13-cü növətlik yıllıq saylıqçılar uçuruşda nutuq sözləb, Xitayının milyonlarca uyğurğa elib beribatqan dəhşətlik xorlışını qatdıq əyibledi. Fransiya agentliği tarqatqan bu nutuqda Mike Pompeo mündaq dedi. Xitay tərəfindən xalığancı tutulub, atalmış qaytı tərbiyələb özgərtiş lagırlarına qamalğan 100 minliğən, belki milyonlarca uyğur eğir dərəcədəki siyasi mınıyuş hərəkəti və başqa dəhşətlik xorlaşlarını başdan keçürgən. Ötkən ayda bir qısım Amerika Dövlət Məclisi əzaları Mike Pompeo bilən Amerika Maliyyə Ministerlikinin ministeri Steven Mnuchin'a xət yazıb, Şərqi Türkistandakı basdırış hərəkətində gözgə görünərlik bolğan Xitay əməldarlarına cəza qollanışını tələb qılğan idi. Mike Pompeo nutqida Xitaydagi xristian murtlarining bostirish harakatidagi asosliq nishon bo'lib kelganligini, Xitoy rejimining chirkovlarni cheqish, injillarni ko'ydirish va imzoli qog'ozlarni to'plash usullarini qo'llanib, ularni dindan voz kechishga zo'rlab kelganligini tilga oldi. Beijing doiralari bo'lsa, Birlashgan Millatlar Tashkiloti va bir qism kishilik huquq organlarining Sharqi Turkistonda millionlarcha uyg'urning jazo lagerlarida tutib turilayotganligiga qarata tanqidlarini hozirgacha rad qilib kelmoqda. Hürmetli televizyon görüşler, şuna kılıp bugün haberlerimiz müşahede ahırlaştı. İnşallah ertki programımızı görüşürüz. Sizlerine Cenab-ı Allah'a tavşırımız. Şuna kılıp program ahırda ekran arasındaki barlı hizmet taşırmağa köptün köp rahmet eytemen. Esselamu aleyküm ve rahmetullahi teala ve berekatuhu.